Salam əziz izləyicilər, mən Cəmilə Səfərəliyeva. Bugün sizinlə say sistemləri bölməsindən bəzi məsələ həllərinə baxacaq. Siz də bizim MIQ sertifikasiya və abituriyent dərslərimizə qoşulmaq istəyirsinizsə, 050 766 2005 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hesablamanın doğru olduğu ən kiçik say sistemindəki ən böyük 2 rəqəmli ədədi onluq say sistemində ifadə edin. Biz birinci baxaq görək, bizim bu ifadəmiz hansı ən kiçik say sistemindədir? Bunu da tapmaq üçün biz ifadəmizi onluğa keçirməliyik. Onluğa da keçirəndə təbii ki, nömrələmə üsulundan istifadə edərək keçiririk. 0, 1, 0, 1. Əla. İndi gəl bunu açıq formada yazaq. 1 vur x üstü 1, üstə gəl 5 vur x üstü 0, üstə gəl 1 vur x üstü 1, üstə gəl 8 vur x üstü 0, bərabərdir 3 vur x üstü 1, üstə gəl 4 vur x üstü 0. Aha, bu bizə verəcək x, bu bizə verəcək 5, çünki bilirik ki, x üstü 0 bizə 1 verir, 5 vur 1, 5, bu bizə verir x verir, bu da bizə verəcək 8, bu 3x, bu isə 4 verəcək. İndi gəl bunları toplayaq öz aralarında. Toplasaq, xx 2x üstə gəl 13 bərabərdir. 3x üstə gəl 4. Biz buradan x-ı da tapsaq, x bizə verəcək 9. Əla, deməli, biz tapdıq ki, bizim bu ifadəmiz 9-luq say sistemindədir. Amma şərtdə deyir ki, deməli, ən kiçik say sistemindəki, yəni 9-luq say sistemindəki ən böyük 2 rəqəmli ədəd. Aha, hələ biz tapmalıyıq 9-luqda ən böyük 2 rəqəmli ədəd hansıdır? Təbii ki, 8, 8. Əla, tapdıq. Deyir ki, hələ bunu 10-luq say sistemində ifadə edin. Bunu da biz onluqda ifadə eləsək, istənilən say sisteminin onluğa keçəndə nömrəliyib açırıq. Bu da həmçinin 8 vur 9 üstü 1, üstə gəl 8 vur 9 üstü 0. Bu bizə verəcək 72, bu da bizə verəcək 8. 72 ilə də 8-in cəmi bizə verir 80. Düzgün cavabımız C variantı. Keçək ikinci suala. İkinci sualda deyir ki, bu ifadəsi 7-lik say sistemində göstərilərsə neçə 6 rəqəmi alınar? Əla. 7-lik say sistemində dediyinə görə biz bu ifadəni 7 üstü kimi yazıb tapa bilərik rahat formada necə? Məsələn, 7 üstü 15-i özü hazır veribdir. Yazırıq üstə gəl, bəs 49-u mən 7 üstü kimi necə yaza bilərəm? 49 üstü 20-ni yazaram. 7-nin kvadratı. Buradakı 20-ni də unutmuruq. Bura yazırıq. Çıxaq. Bəs 21 onluqda olan 21-i biz necə keçirək? Gəl ona da baxaq. Çevirmək üçün bunu da 7 üstü kimi yazırıq. 7 üstü, yəni 3 dənə 7 üstü 1. 3, 0. Çünki 7 üstü 0 qalmışdı. Ya belə eləyirik, ya da ki, adi budaqlı bölmə ilə 21 bölü 7, 3, 3 vur 7, 21, 0 tərsindən yazaraq 3, 0 da yaza bilərik bu qaydada. Deməli, 21 7-likdə bu rəqəm imiş. Aha, bu hissəni də tapdıq. İndi keçək bu hissəyə. Bunu yazaq aydın formada 7 üstü 15 üstə gəl, 7 üstü 2-ni vururuq 20-yə 40. Çıx, 3, 0, 7-likdə. Əla. İndi bunların yerini dəyişək ki, bizə hesablamada çətinliyi yaradmasın. Yazaq 7 üstü 40, üstə gəl 7 üstü 15. Və bunu biz yazanda necə yazarıq? Yazarıq ki, bir dənə 7 üstü 40, çünki bilirik ki, bu 1 vurdu, bu da 1 vurdu. Yazaram,
bir dənə 7 üstü 40, 39, 38, 37, ta ki nəyə kimi? Bax, 15-ə kimi. Çünki bunun da qabağında hələ bir var. Gələrəm, burada artıq 1 olar. Bu da 15-dir. 14, 13, 12, 11, ta ki 0-ə kimi yazaram. Bunun da 40 idi. Əla. Bax, mən bunu bu formada yazdım. Bu formada yazdım. Və indi bu ifadədən, yəni ümumi bu ifadədən çıxacam bunu. Çıxanda necə edirik? Bax, biz məsələn, adi onluqda, öz normal qaydada necə edirik? Onluq say sistemində çıxma apararkən biz bu formadan istifadə edirik, düzdürmü? Məsələn, 0-dan 2 çıxa bilmirik, gedirik 9-dan götürürük. Bu olur 10, 10-dan 2 çıxırıq, edir 8, 9-un da özü bir vahid azalır, olur 8, 8-dən 3 çıxırıq, edir 5. 7-likdə də həmin qaydadır. Sadəcə olaraq bu 7-lik sistemdə hesablayırıq, burada isə 10-luqda. İndi gəl deyim necə. Bax, gəlirik bu 0-dan 0 heç yazırıq, 0 yazırıq. Bu 0-dan 3 çıxa bilmədiyimizə görə, gəlirik burdan bir dənə 10-luq 7-lik götürürük. 7-lik götürsək bu 7 olur. 7-dən 3 çıxanda neçə edir? 4. Və qalanları da avtomatik hamısı 6-ya çevrilir. Bu 10-luq say sistemində necədir? Burada da elə sadəcə 7-likdə hesablayırıq. Bunların hamısı avtomatik ta ki bura kimi. Və bura kimi hamısı olur 6. Aha, bu 1 də düşür olur 0. İndi mənə deyir, nə qədər 6 var? Mən bilirəm ki, burada 15 dənə 0 var. 15 dənə 0 var. Onun ikisi getdi bu rəqəmə, qalanı zaten 6-dır. 15-dən də 2 çıxsam, deməli, mənim 13 dənə 6-ım var bu ifadədə. Deməli, cavab A variantı. Üçüncü sual. Keçək üçüncü suala. Aha, ən maraqlı suallardan biri. Deyir ki, bu ifadəsində ulduzların cəmini onluq say sistemində cəmləyin. Necə edirik? Ən qəşəng, ən rahat, ən düzgün yolu hesab edirəm. Bunların hamısını keçiririk ikiliyə. Bax, necə? Bax, mən bilirəm ki, 16-lıqdan, 16-lıq say sistemindən ikilik say sisteminə keçəndə mənim bir dənə simvolum, bir dənə simvolum neçə bit yer tutur? 4 bit yer tutur. Deməli, mən bu ulduzu 16-lıqdan 2-liyə çevirəndə 4 dənə ulduz yazacam. 1, 2, 3, 4. D neçə olacaq? D 16-lıqda 13 deməkdir. 2-liyə çevirsəm neçə olacaq? Bunu siz özünüz bir-bir də çevirib yaza bilərsiniz. Mən hazır yazıram ki, zaman getməsin buna. Bunu yazsam, bu olacaq 1, 1, 0, 1 bərabərdir. Aha, indi gəldik 8-lik hissəsinə. 8-lik say sistemində 2-liyə keçəndə nə edirəm? Yəni, bir simvol neçə bit yer tutur? 3 bit yer tutur. Əla. 3 bit yer tutduğuna görə bütün hamısı rəqəmlərin hamısı 3 dənə yer tutacaq. 3 simvol yer tutur. Ulduzum da olur 3 dənə ulduz. İndi, bax, mən 2-ni 8-likdən necə yazaram? 0, 1, 0 yazaram, düzdürmü? Amma bu əvvəldə gəldiyinə görə 0. 0-ı yazmağımızın mənası yoxdur. Ona görə mən bunu 1, 0 kimi yazacam. Əvvəldə olduğuna görə. Yazıram onda 1, 0, bu 2 deməkdir. Ulduzun yerinə 3 dənə ulduz yazıram. 5-in yerinə yazıram 1, 0, 1 bərabərdir. Qalanın isə olduğu kimi. Çünki bu, onsuz da ikilik say sistemindədir. 0, 1, ulduz, 1, 0, 1. Bunların hamısı ikilik say sistemindədir və bir-birinə bərabərdir. Ən asan hissəsindəyik hazırda. İndi biz nə edirik? Gəl birinci ulduzları tapaq. Birinci hissədə olan ulduzları. Bunu bilirikmi? Bilmirik. Gəlik buradan kömək istəyək. Deməli, bu nə imiş? Bu 1 imiş.
İkinci ulduzu tapaq, bu 0 imiş. Üçüncü ulduzu tapaq. Üçüncü ulduzu heç burada da bilmirik. Ona görə kömək istəyək buradan. Deməli, üçüncü ulduz burada da 0-dır. Burada da 0-dır. Keçək dördüncü ulduza. Dördüncü ulduzu yenə burada bilmirəm. Yenə buradan kömək istəyirəm. Bu nə imiş? 1 imiş. Deməli, burada bitdi. Burada bütün ulduzları tapdım. İndi gedirik buradakı dördüncü ulduzu tapmağa. Buradakı dördüncü ulduz, bu deməli nə imiş? 1. Beşinci ulduz nə imiş? 1. Buradakını da tapdıq. Çünki burada bilirəm deyə, bu hissədə də bilirəm deyə, ona görə yerində qoyub yaza bilərəm. Buradakını necə taparam? Gələrəm bunun birincisinə baxaram. Edər 1. Bunun ikincisi edər 0, 3, 4 və 5-ci ulduzum qaldı. 5-ci ulduzum neçə imiş? Bax, 1. Buradan da baxıb yaza bilərsiniz, buradan da baxıb yaza bilərsiniz. Aha, mən ulduzlarımı tapdım. Bax, çaşdırmayın özünüzü. Mən ikilikdə ulduzları tapdım. Amma mənə bu ifadədəki ulduzların cəmini istəyir. Bu ifadədəki, bundakı ulduzların sayını istəmir. Burada istəyir. İndi nə edirəm? Mən əsas tapdım ki, hansı nədir? İndi gəl bunu çevirək hamısını. Ona bax, birinci hissəni çevirim 16-lığa. Çünki birinci hissə misalda 16-lıqda olduğuna görə. Çevirəndə nə edəcək? 4-4 ayırırıq, düzdür mü? İkilikdən 16-lığa keçirəndə. Bu mənə nə verir? Bu zaten özü yazıbdır, deymiş. Bu tapdığım 1-0-0-1 isə 9 deməkdir. Deməli, bu ulduz 9 imiş. Daha sonra keçirəm növbəti ifadəyə. 8-likdən, 2-likdən 8-liyə keçəndə 3-3 ayırırıq. 3. Bura ehtiyac yoxdur, mənə bu ulduzlar lazımdır. 0-1-1. Nə deməkdir? Bu 3 deməkdir. Ona görə bu ulduzumuz 3 imiş. Burada isə heç nəyə çevirməyə ehtiyac yoxdur. İkilikdə istəyir. Birinci ulduzum 1. İkinci ulduzum 0. 3, 4, 5. Beşinci ulduzum isə 1 imiş. Mən bunları cəmləsəm. Nə alaram? 9-u. 3-ü, 1-i, 0-ı və 1-i. Cəmləsəm nə alaram? 9, 3, 12, 12 üstə gəl 1, 13, bu da 14. 14. Deməli, bunların cəmi onluq say sistemi istəyir, yəni adi formada deyir cəmlə. Yəni 14. Ona görə cavab A variantı. Keçək 4-cü suala. Onluq say sistemində bu şərti ödəyən neçə natural ədəd var? Nə edirik? Bax, bunu çeviririk onluğa. Yazırıq. 67 səkkizlikdə. Onluğa çevirəndə 0-1. 6 vur 8 üstü 1, 48. 7 vur 8 üstü 0, 7. 48 ilə 7-nin cəmi edir 55. Sonra 87 16-lıqda. 87 16-lıqda çevirsəm onluğa nə edər? 8 vur 16 üstü 1. 8 vur 16 üstü 1. Üstə gəl 7 vur 16 üstü 0. Yəni 7. 8 ilə də 16. Bu edəcək. Bu edəcək 8. Yox. Bu edir 135. Bu edir 135. İndi mən bu aralıqda tapacağam. Yəni 55-lə 135 arasında olan natural ədədləri tapacağam. Necə tapıram? Deməli, işarələr var, hansı ki biz onları qarışdıra bilmərik. Və bu daxildir işarəsi var. İndi deyəcəm, hansı olanda necə hesablayırıq. Məsələn, burada ikisi də daxil olduğuna görə, mən bunu bu formada eləyəcəm. İkisi də daxildir. 135 çıx 55 üstə gəl 1. Bu mənə verəcək 81. Bu mənə verdi 81. Bu tapşırığımızın düzgün cavabı 81-dir. Amma sizə o birisi qarşınıza çıxa biləcək variantlarda göstərirəm ki, necə eləmək lazımdır. Əgər ki, sizin qarşınıza belə çıxsa,
55 tək, yəni bu daxil deyil, amma bu daxildir. Əgər belə olsa, sadəcə 135-dən 55 çıxıb yazasız variantları səysən. Daha sonra hər ikisi daxil olmasa, bu formada olsa, 135-dən 55 çıxarsız, bir dənə də bir çıxarsız. Bu da edəcək 79 dənə variant. Hər ikisi daxil olanda, biraz əvvəl dedim, yəni əgər belə olsa, 135-dən 55 çıxıb üstünə bir gələsiz. Bu da bizim bu şərtimizə uyğun olan variantdır. Keçək sonuncu suala. Sonuncu sual da maraqlı tiplərdən biridir. Deyir ki, 3, 6, 7, 8 rəqəmlərindən istifadə etməklə 7 rəqəminin təkrarlandığı neçə 3 rəqəmli ədəd düzəltmək olar? Biz baxaq görək, bizim ümumi nə qədər halımız var? Ümumi, bax, 3 rəqəmli ədəd düzəltmək olar. Yəni, bax, 367 də ola bilər, 386 da ola bilər, 836 da ola bilər. Yəni, bizim əsas məqsədimiz burada göstərilən rəqəmlərdən istifadə etməklə rəqəm düzəltmək olsun. Bu mənası bu deməkdir. Bax, indi 3 dənə xətt çəkək, baxaq. Ümumi halları, birinci ümumi halları tapaq. Rahat başa düşəsiz deyə ümumi halları birinci edirəm. Burada neçə dənə qoya bilərəm? 3-ü də qoya bilərəm. 6-nı da, 7-ni də, 8-i də ümumi hal tapmaq üçün. Burada 3, 6, 7, 8, burada 3, 6, 7, 8 yazırıq. Hərəsində neçə dənə variant oldu? 4. Deməli, 4 vur 4 neçə eləyəcək? 16-nı da 16, 16-nı da 4-də edəcək 64. 64 mənim ümumi halımdır. Ümumi hal nə deməkdir? Yəni ki, bu rəqəmlərdən istifadə etməklə 3 rəqəmli 64 dənə mən rəqəm düzəldə bilərəm. 64 dənə ədəd düzəldə bilərəm. Bu deməkdir. İndi keçək məsələnin şərtinə. Deyir ki, 7 rəqəminin təkrarlandığı. Bu nə deməkdir? Gəl birinci bunu başa düşək də. Yəni, bax, 773 ya da 767. Bax, baxırsan ki, burada həm 1-də gəlib, həm 2-də gəlibdir. Burada həm 1-də, həm 3-də. Biz bunu necə yazırıq? Bax, təkrarlandığı halları gəl necə tapırıq, onu göstərim. 1, 2, 3. Deməli, həm harada gələ bilər? 7. Bax, 7 həm burada gələ bilər, həm burada gələ bilər. Burada da 3, 6, 8 ola bilər. Aha, bu hal. İndi keçək ikinci halı yazmağa. 7 burada da gələ bilər. Sonda da gələ bilər. Burada da yenə olacaq 3, 6, 8-i də yaza bilərik. Burada bir variant, burada bir, burada bir. Burada da 1, 3, burada 3-dür. Burada 1. Burada neçə hal oldu? 1 vur 1, 1, bu 3, bu da 3. İndi gedək görə 7 1-də harada gələ bilər? Hə, 7 belə də gələ bilər. 7, hə, burada da gələ bilər, burada da gələ bilər. 3, 6, 8, burada neçə variant oldu? 3 variant, 1 variant, 1 variant, 3 variant da 1-də. 1-də hansıdır? Bax, 3 rəqəmli hansı ola bilər? 777-nin özü. Bu da bir dənə haldır. Bunu da axırda əlavə edirik, unutmuruq. Deməli, 3 hal burada. 3 hal burada, 3 hal burada. Ümumi neçə elədi? 9. Bir dənə də bu. Neçə elədi? 10. Deməli, bu rəqəmlərdən istifadə etməklə 10 dənə 7 rəqəmi təkrarlanan ədəd düzəldə bilirəm. Bəs mənə desə ki, 7 rəqəminin təkrarlanmadığı. Biz artıq təkrarlananların sayını tapdığımıza görə ümumi haldan, yəni 64-dən. Mən 64-dən götürüb təkrarlanan halları çıxsam, mən yerdə qalan təkrarlanmayanları taparam. Bu qədər. Əgər hər hansısa bir sualınız yaranarsa, şərh bölməsində qeyd edərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib dostlarınızla paylaşmağı unutmayın.